Salam uşaqlar, bugünkü izahımız 8-ci sinif iş dəftərindən istilik mühərrikinin faydalı iş əmsalı. İstilik mühərriki deyəndə ilk ağlımıza gələn daxili yanma mühərriki, buxar turbini və reaktiv mühərrikdir. Daxili yanma mühərriki eyni zamanda porşenli mühərrik də deyirlər. Deməli, ilk sualdan başlayaq. Deyir, bütün istilik mühərriklərinin işi müəyyən qanunalıqla baş verir. Aşağıdakı sxem hansı doğru, düzgün təsvir edilmişdir? Baxaq, bilirik ki, işçi cisim qızdırıcıdan istilik alır, bir hissəsi iş görür, digər hissəsi soyuducuya ötürülür. Bax bu, yəni qızdırıcıdan Q1 istilik alır, bir hissəsini iş görür, bir hissəsini də xaric edir. Yəni bura baxırıq ki, bu doğru cavabımız A variantına uyğundur. Qızdırıcıya, soyuducuya verməlidir. Bax, burada əksinə də olmaz. Bu olmaz. Yəni, doğru cavab A variantı. İkinci suala baxaq. İstilik mühərriklərinin işçi cisim olaraq əsasən qazlardan istifadə edilir. Niyə istilik mühərriklərində işçi cisim olaraq bərk cisim və mayelərdən deyil, qazlardan istifadə edilir? Çünki qazlar bərk cisimlərə nisbətən daha tez genişlənir və sıxıla bilir. Burada kiçiltmə var uşaqlar. Genişlənmə olsaydı daha yaxşı olardı. Yəni doğru cavabımız D variantına uyğundur. İstilik mühərriklərində işçi cisim daxili enerjisi nəyə sərf olunur? Həm işin görülməsinə dedik, həm də ətraf mühitin qızmasına. Yəni doğru cavabımız C variantı. Keçək D-yə. Soyuducunun temperaturu işçi cismin temperaturuna bərabər ola bilərmi? Yəni deyir T1. T1 qızdırıcı T2-yə bərabər ola bilərmi? Korno düsturuna baxsaq, nə bilirik? T1 çıxılsın T2 bölünsün T1. Yəni bu ideal mühərriklər üçündür. Həmişə burada da T1 böyükdür, T2 olmalıdır şərtimiz. Yəni burada həmişə vahiddən kiçikdir. Bizə nə deyir? Bərabər ola bilərmi? Bu bir-birinə bərabər olsa, yəni sürətimiz 0 olsa, yəni bu hal mümkün deyil, heç bir şərtdə ola bilməz. Nöqtələrin yerinə uyğun ifadəni yaz. İstilik mühərriki işləyərkən istilik enerjisini mexaniki enerjiyə çevirir. Yəni doğru cavab C variantı. İstilik mühərriklərində iş görür. Dedik nə? Qaz və yaxud da buxar asanlıqla genişlənə bildiyi üçün. İstilik mühərrikinin işlənməsi üçün əsas şərt qızdırıcının, işçi cismin və soyuducunun olmasıdır. İstilik mühərrikinin səmərəliyi həmişə dedik nədir? Vahiddən kiçikdir. Yəni vahidə bərabər, yəni 100% belə bir mühərrik yoxdur. Mütləq ki, bunun yarısı iş görməsinə, yarısı da ətraf mühitə sərf olunur. Belə deyək də, maşınlar işləyərkən benzinin hamısı maşının işləməsinə, getməsinə sərf olunmur ki, onun bəzi avadanlıqlar, dəmirlərin qızmasına da sərf olunur da. Yəni 100% getmir. Vahiddən kiçik olmalı, doğru. 12-ci sual yazılıb, uşaqlar, 6-cı sual. 7-ci sualda eyni bu misaldır. Baxın, iş var, kütlə var, burada da iş kütlə var, faydalı iş əmsalını soruşur. Deməli, nə edirik? Birinci, Q-nü tapırıq, Q bərabərdir QM-dən. Burada uşaqlar, baxaq, böyük Q bərabərdir QM istilik miqdarı, yanma istiliyi. Burada benzin dediyinə görə bu Q-nü buradan götürürsünüz və burada 16-ya vurub. Yazırıq, sonra işi bölürük. Buna 100%lər ifadə edirik. Yəni bunu özünüz hesaplayarsınız. Gələk buna. 8-ci suala. Mühərrikinin qızdırıcının temperaturu. Qızdırıcı dedik nə hərfi ilə işarə olunur? T1. T1-imiz deyir 227 dərəcə. 227 dərəcə. Dərəcə olduğuna görə mütləq şəkildə Kelvinə çevirməliyik. Yəni üzərinə 273 gəlirik. Bu dedər 500 Kelvin. Soyuducunun temperaturu T2 bərabərdir 27. Bunun da üzərinə 273 gəlirik. Kelvinə çevirmək üçün. Bu neçə edər? 300. Faydalı iş əmsalının maksimum qiymətini. Maksimum, yəni Korno düsturunu deyir. T1 çıxılsın T2 bölünsün T1 vurulsun 100%. T1'imiz neçə aldıq? 500 çıxılsın 300 eləyir 200 bölünsün 500 vurulsun 100%. Bax, bu sıfırlar gedər. 5 ilə də 100 gedər 20. Bu da edər cavab 40%.
Yəni nə? 0,4. Gördük. Bax, bayaq nə dedik? Vahiddən kiçik. Yəni vahiddən kiçik alanda. 9-cu sualı yenə həll ediblər. 10-cu sual eynidir. Baxaq görək. Bəli, 10-cu sualda eynidir. Sadəcə olaraq dərəcəni Kelvinə çevirib elə işləyəcəksiniz. Yəni, bəli. Gəldik buxar türbinə. Deyir, təkərin fırlanma səbəbini izah et. Şəkil 1-ə baxaq. Bu vəziyyətdə hansı enerji çevirmələri baş verib? Daxili enerji mexaniki enerjiyə çevirib. Yəni, spirt lampasının verdiyi istilik nəticəsində su qaynayır və buxar yaranır. Buxarın daxili enerjisi təkəri hərəkətə gətirən mexaniki enerjiyə çevrilir. Təkərin ikinci B-ni oxuyuram. Təkəri fırlatmaq məqsədi ilə hansı iki növ enerjidən istifadə olunur? Nə dedik? İstilik enerjisindən və mexaniki enerjidən. Yəni, hərəkət varsa mexaniki enerjidən. Gəldik ikinci suala. Baxıram uşaqlar, ikinci sualımızda verib, üçüncünü eynidir yenə. Daş kömürün yanma xüsusi istiliyi. Bəli, eynidir. Sadəcə olaraq saatı saniyə çeviririk. Baxaq, burada nə var? Deməli, bizə nəyi soruşur? Faydalı iş əmsalını soruşur. Faydalı iş əmsalını soruşmaq üçün mən əvvəlcə A faydalını tapmalıyam. A faydalını tapmaq üçün, yəni işi tapmaq üçün gücü zamana vururuq. Burada güc neçədir? 55 kilovat. Yəni, kilo nə deməkdir? 10^3. Hesablamanı özünüz apararsınız. Bir saatımız neçə? 3600 saniyə. Bunu hesablayıb tapırıq. Sonradan böyük Q yanma istiliyinə QM bərabərdir. Kütləsi 54 kiloqram və nə idi burada? Daş kömür. Daş kömürü də verib 30 vurulsun 10^6 vurulsun kütləmiz də 54. Bunları hesablayıb sonra faydalı iş əmsalı faydalı iş bölünsün Q vurulsun 100%. Yerinə qoyub həll edirsiniz. Deyir, buxar 400 dərəcə temperaturun turbinə daxil olub, 30 dərəcə temperaturu ilə tərk edirsə, ideal buxar turbinin faydalı iş əmsalını. İdeal buxar turbini, yəni Kornu düsturunu deyir, bərabərdir. T1 çıxılsın T2 bölünsün T1. Lakin burada nə etməliyik? Biz deməli Kelvinə keçməliyik. Bunları silim, buradan keçək. Deməli, buxar turbinə daxil olur. Yəni, qızdırıcının 480, üzərinə neçə gəlməliyik? 273. Neçə eləyər bu? 3, 5, bu da 7. 753 Kelvin. Soyuducunu neçə verib? 30 dərəcə. Üzərinə gəlinsin 273. Bu neçə eləyər? 303 mi eləyər? 303 Kelvin. Yəqin tamla alınacaq rəqəmlərə baxanda görürük ki 753 çıxılsın 303 bölünsün 753 faizli ifadə edilir vurulsun 100%. Bunu hesablayaq uşaqlar. Uşaqlar təqribi olaraq 59 tam %76 bunu da 59,8 deyə bilərik. Keçək digər suallara. Buxar turbinin fəaliyyəti prosesində yanacağın yanması nəticəsində qazanda buxar əmələ gəlir. Həmin buxar təchizat boruq kəməri vasitəsilə turbinin pərlərinə istiqamətlendirilir. Pərlərdən qayıdan buxar istiqamətini dəyişər, pərlər isə turbinin diskini fırlanma hərəkəti verir. Fəaliyyətini başa çatdıran buxar çıxış boru kəməri vasitəsilə fırçınla boruya keçir. Burada o ya atmosfer havası ya da xarici su mənbəyi vasitəsilə soyudularaq kondensasiya edilir. Yaranan su nasoslar vasitəsilə yenidən buxar qazanına verilir. Baxaq, nə soruşur bizdən? Buxar turbinin fəaliyyəti nəticəsində hansı enerji çevrilmələri baş verir? Buxarın daxili enerjisi turbinin pərlərinin və diskinin mexaniki enerjisinə çevirir. Qazanda yaranan yüksək təzyiqli və temperaturlu buxar soplo vasitəsilə turbinin pərlərinə yönədilir.
Buxar pərlərə təsir edərək diski fırladır. Beləliklə, daxili enerji mexaniki işə çevrilmiş olur. İkinci suala baxaq. Uyğunluğu müəyyən edək. Birincidə nə deyir uşaqlar? Buxarın daxili enerjisinin buxarın mexaniki enerjisinə çevrilir. Burada uşaqlar birinciyə gedər. Deməli, baxırıq A. Birinciyə gedər A. Ötürücü boru kəməri və soplu mexaniki enerjiyə çevrilir. Buxarın daxili enerjisi mexaniki enerjiyə çevrilən hissəni istəyir. İkincidə isə buxarın daxili enerjisi, mexaniki enerji buxarın pərləri ilə birlikdə, yəni pərlərlə birlikdə fırlanmanı. Bu da baxırıq ki, ikinciyə də gedər B. Baxın, nə deyir? Turbinin pərlərlə birlikdə diski. Burada da nə deyir? Pərlərlə birlikdə diski. Keçək digər suala. Buxar turbininin iş prinsipi. A-nı oxuyaq. Soploya daxil olan buxarın temperaturu bir neçə 100 dərəcəyə qədər olur. O, soplodan böyük təzyiqlə çıxaraq turbinin pərlərini fırlanma hərəkəti verir. Buxar turbinlərinin gücünü artırmaq üçün buxarın temperaturunu və onun təzyiqini artırmaq lazımdır. Turbinin soplosundan çıxan buxarın təzyiqi və buxar molekullarının sürəti dəyişir. Təzyiq soplodan çıxan zaman buxar genişlənir və onun təzyiqi kəskin şəkildə azalır. Sürəti isə soplonun xüsusi quruluşu sayəsində buxarın daxili enerjisi kinetik enerjiyə çevrilir. Nəticədə buxar molekullarının istiqamətlənmiş hərəkət sürəti kəskin şəkildə artır. Çox yüksək sürət alır. İkinci suala baxaq. Buxarın pərlərinə təsir edən buxar molekulları hansı enerjide üstünlük təşkil edir? Turbinin pərlərindən zərbə vuran buxar axınının molekulları kinetik enerjisi üstünlük təşkil edir. Soplodan böyük sürətlə çıxan molekullar öz kinetik enerjiləri pərləri ötürərək turbini fırladır. C-yə baxaq. Buxarın temperaturunu və təzyiqini artırdıqda buxar molekullarının uyğun olaraq hansı növ enerji artır? Deməli, temperaturu artırdıqda molekullar bilirik ki, xaotik və istilik hərəkəti sürətlənir. Buna görə də molekulların orta kinetik enerjisi artır. Təzyiq artdıqda isə, yəni buxar sıxıldıqda, molekullar bir-birinə daha çox yaxınlaşır. Buna görə də onlar arasındakı qarşılıqlı təsirin potensial enerjisi artmış olur. D-yə gəlirik. Buxar mühərrikinin digər istilik mühərriklərindən başlıca üstünlüyü nədədir? Yüksək güc və fırlanma sürəti. Buxar turbinlərinin ölçülərinə görə çox böyük mexaniki güc hasil edə bilir və pərlər fasiləsiz yüksək sürətlə fırlanır. Faydalı iş əmsalı. Böyük istilik elektrik stansiyalarında istifadə olunan müasir buxar turbinlərində faydalı iş əmsalı adi porşinli buxar mühərriklərindən xeyli yüksəkdir. Porşin və şatunun olmaması. Hərəkəti düzxətli hərəkətdən fırlanma hərəkətinə çevirən mexanizmlərə ehtiyac yoxdur. Buxar birbaşa çarxı fırladır. Bu da sürtünməni azaldır və etibarlılığı yüksəldir. Baxaq, bu da qalsın. Bu qədər uşaqlar. Diqqətli olun. Köçürməyə tələsməyin. Videonu dayandıra-dayandıra özünüz işləməyə çalışın.